Prezident İlham Əliyev Zəngilan şəhərində salınacaq növbəti yaşayış məhəlləsinin təməlini qoydu. Məlumat verildi ki, Zəngilan şəhərinin baş planına uyğun olaraq əhalinin yüksək həyat səviyyəsini təmin etmək məqsədi ilə müasir tələblərə cavab verəcək yaşayış məhəllələrinin salınması nəzərdə tutulub. Bildirildi ki, daha əvvəl təməli qoyulan Zəngilan şəhərində 110 mənzildən ibarət ilk yaşayış məhəlləsinin layihələri hazırdır və yaxın vaxtlarda tikinti işlərinə başlanılacaq. Böyük qayıdış proqramına uyğun olaraq növbəti yaşayış məhəllələrinin salınması çərçivəsində daha 410 mənzildən ibarət binaların tikintisi nəzərdə tutulur. Növbəti yaşayış məhəlləsinin layihə ərazisi Qələbə və Memorial parklarının yaxınlığında şəhərin az sıxlıqlı zonasında yerləşməklə əsasən townhouse tipli evlərdən ibarət olacaq. Müfəssəl plana əsasən burada 87 mənzil nəzərdə tutulur.